Kanal 13 müxbiri Xəyal Əzizov Gürcüstanın paytaxtı Tiflisdəki müşahidələrini davam etdirir. O bu dəfə Tiflisin əsas küçələrindən olan Nyalidze küçəsində yol təmirini araşdırıb. Həmin materialı sizlərə təqdim edirik. Gürcüstana 2 gün öncə səfər edən zaman bu yolu görmüşdüm. Həmin zaman bu yolda qazıntı işləri gedirdi. Nyalidze küçəsində, Nyalidze küçəsində bu yolda qazıntı işləri gedirdi. Həmin zaman mənə maraqlı oldu ki, bu iş nə vaxt bitər və bu yol təmiz bağlıdır. 2 gün bundan öncə bu yol bağlıdır. Yol təmiz bağlanmışdır. Burada qazıntı və asfalt döşəmə işlə gedirdi. Mən iş icraçılarına yaxınlaşıb soruşdum ki, bu iş nə vaxtdır, neçə gündür başlamışsa. Onlar mənə bildirilər ki, bir neçə saatdır biz bu işə başlamışıq və mən qaydandan sonra buranın nəzərində saxlamışdım ki, gəlib bura baxacam və görüm, biz burada olduğumuz müddətdə bu iş başa çatacaq, yoxsa yox. Və indi gəlmişəm, artıq 2 gündür buradayım. Gördüyünüz kimi yol təsir verilir və maşınlar da artıq rahat gedib gələbilir. Amma biz çox təəssüflər olsun ki, Bakıda biz bunu görə bilmirik. Günlərlə, aylarla yolu inşa edilən yerlərə rast gəlirik. Ümid edirik ki, bizim məmurlar da, bizim nazirlər də nə vaxtsa belə bir şey görüb, çox da uzaqda deyil, bizim qonşuluğumuzda. Yəni, bunu eləmək mümkündür. Biz də işləri tez görə bilərik, biz də insanların rahatlığı üçün nələrsə görə bilərik.